Variz Eyvazov biri ki, ay Vüqar müəllim, siz bunları bilirsiniz. Bəs polis orqanları bunların cinayətlərini bilmir bəyəm. Bu ölkə biraz başqa cür idarə olunur. Əvvəla kiçik dövlətlər var, böyük dövlətlər var. Bunu hər kəs bilməlidir. Məsələn, tutalım ki, qonşumuz, Eşmən dövləti qoyuram bir qırağa. Qonşumuzun biri məni döyür. Gedirəm şikayətə. Bəlli olur ki, bu qonşumun oğlu həmin polis bölməsində rəisdir. Orada hələ qulağımın da iki dənə şillə vururlar, qaytarlar dala. İndi sən mənə de, sualıma cavab ver. Gəlib qonşu döyə bilərsənmi? Amma kişi kimi. Yox. Niyə? Oğlu polis rəisidir. Və yaxud da oğlum imkanlı adamdır. Prokurordur. Nə bilim, nədir? Naxçıvanda bir gənc əskərlərlə, nə bilim, iş şöbəsi var. Oranın bir rəisi var idi. İki bacıoğlusu dələduzudur. Hamı yatırdılar Naxçıvanda. Və onu heç kəs tutmurdu. Bilirsiniz, niyə tutmurdular onu? Ona görə tutmurdular ki, hər kəsin oğlu əskər gedəndə gəlib onun əlinin altından keçirdi. Onun qorxusundan buna heç kəs nə polis dinirdi, nə prokuror dinirdi, nə də məhkəmə dinirdi. Cəmaat qalmışdı otaqda. Mən orada bir işi götürdüm. Burada dayanmadan yazdım, pozdum. Axır ki, həmin vətəndaşın 3500 manatını aldım, qaytardım özünə. O dələduzlardan yeganə adamam ki, Naxçıvanda. Bunu aldım, mən vətəndaşın özünə qaytardım. Dələduzdur da adam. İndi bu dövlət məsələsi də belədir, qardaş. Tutalım ki, mən cinayət edirəm. Mənim dayım, məsələn, bəylər eyib oldu. Mənim kim tuta bilər? Məsələn, tuta bilər, qardaş mənim. Və yaxud da parlamentin sədri Sahibə Qafarovanın əm oğlusuyam. Mən kim tuta bilər? Və yaxud da Əli Nağıyevin yaxın qohumuyam. Mən tuta bilərlərmi? Tutanmaz da. Dövlətlər də belədir. Müxtəlif balaca ölkələrdə böyük dövlətlərin təmsilçiləri olurlar. Hüquq mühafizə orqanları məsələni qaldırır. Amma onu tuta bilmir. Çünki niyə? Nəzməddin Sadıqov Rusiyanın adamıdır. Tuta bilmir. Qorxur. Yaxına gedə bilmir. Çünki sabah Nəzməddin Sadıqov tutarsa, ölkə ilə bağlı çox ciddi sıxıntılar olar. Məsələn, Rusiya bizə nə edə bilər? Yolu bağlaya bilər. Yəni, ticarət yoluna, bu quru yolla demirəm. Birdən bir ölkədə sıxıntı yaranar. Və yaxud da Rusiyada olan 4 milyon miqrantı bir haftanın 10 gün içində hamısını göndərir Azərbaycana. Nə baş verər? Ölkə dağılar. Düz, qardaş, düz. Biraz reallıqla hesablaşmaq lazımdır. Nağıllara inanmaq lazım deyil. Adı reallıqlar var. Ona görə də Nəzməddin Sadıqovun adı nə qədər hallanır, bir kəs cürət eləyib onu məhkəməyə çağıra bilmir, qardaş. İstintaqa çağıra bilmirlər. Çünki ona heç kəs cürət eləyə bilməz. Çünki o niyə? Onun dayısı var. Dayısı Putindir. Neynəsin? Necə tutsunlar bunu? Gədə Putinə kəllə ataq. Bütün dünya kəllə atır. Neynəyə? Məcburuq. Biz də ağacın kötüyünü saxlayırıq. Başlayırıq budaqlarını budamağa.